Həyətinə maşın daxil olan, şəxsi istifadə üçün tikilmiş cüt daş, bax belə bir ev hal-hazırda içində yenidən restavrasiya işləri gedir. Yəni yenidən tamamlanma işləri gedir. Həyətini göstərək. Mətbəx mebeli olacaq. Sonra yəqin ki, lüstrü pərdəsi də olacaq. Həyətini burada gül əkmək üçün yerlər nəzərdə tutulub. Yerdən kürsüdür gördüyünüz kimi, cüt daşdır. Xırdalan şəhəri 515-596 nömrəli avtobusların yoluna yaxında Av Parkın arxasında yerləşir. Daxil oldu da burada hamam sanuzeldə evdə aboylar vurulub şey. Son tamamlanma işləri gedir. Dəhlizidir. Buradan keçir evin mətbəx hissəsinə. Yeri laminat olacaq, nəzərinizə çatdıram ki. Burada evin qonaq otağıdır. Çəkək göstərək ətrafı. Belə bir səliqəli və geniş qonaq otağı var. Avtobus cəmi 20-30 metrliyindən keçir. 20-30. Gizli işıqlı olacaq bu hissədə yuxarısında. Burada da evin yataq otağıdır. İki otaqdan ibarətdir. Bir yataq otağı, bir qonaq otağı, mətbəxi ayrı, həyətinə maşın daxil olan cəmi cümlətəni 45 min manata. 45 min manata Av Parkın yanında yerləşir. Bir daha həyətinə yenidən nəzər salaq. Gördüyünüz kimi bax belə bir telefon qaldır. Ətraflı nəzər salaq. Qəşəng səliqəli həyəti var. Gəlin yerində baxın, danışın. Sağ olun.